Qətərdə keçiriləcək Dünya Çempionatının seçmə mərhələsini cəmi bir xalla başa vuran milli komandamız artıq növbəti yarışa hazırlaşır. Söhbət UEFA Millətlər Liqasından gedir. Bu turnirin oyunlarına hazırlaşan yığmamız martda iki yoldaşlıq görüşü keçirəcək. Hər iki görüş Maltada baş tutacaq. Martın 25-də sözü gedən ölkənin millisi ilə üz-üzə gələcək millimiz 4 gün sonra Latviya ilə qarşılaşacaq. Hər iki komanda yığmamıza münasib rəqib sayılır. Yoldaşlıq görüşləri olmasına rəğmən bu maçlarda qeydə alınacaq nəticələr uğursuzluq hesab edilə bilər. Çünki komandamız hər iki yığmaya qalib gəlmək iqtidarındadır. Latviya FIFA-nın reyting sıralamasında 135-ci, Malta isə 174-cüdür. Komandamız isə sözü gedən siyahıda 121-ci yerdədir. Ancaq bu demək deyil ki, biz hər iki yığmadan güclüyük. Uzun müddətdir qələbə qazana bilməyən komanda barədə inamlı fikir bildirmək çətindir. Futbol ictimaiyyəti həm futbolçuların, həm də baş məşqçi Gianni De Biasi'nin nəyə qadir olduğunu öyrənmək üçün millinin daha güclü rəqiblərlə qarşılaşmasını istəyir. Ancaq sən saydığını say, gör rəqiblərinə sayır. Güclü milli komanda Azərbaycan yığmasına niyə qarşılaşsın ki? Biz ümumiyyətlə əvvəlcə gəlin müəyyənləşdirə görə Avropada, dünya futbolunda yerimiz hardadır? FIFA-nın son reyting cədvəlində Azərbaycan milli komandası 121-ci pillədədir. Dünyanın 121-ci milli komandası ilə Avropa nəhəngləri qarşılaşmayacaq ki, təbii ki, səviyyəcə bizə yaxın olan yığmalar qarşılaşacaq. Adətən, ümumiyyətlə, Azərbaycan milli komandasının tarixinə biz baxsaq, yoldaşlıq oyunlarında rəqiblərimiz kim olur? Postsovet ölkələri, Avropanın deyək ki, zəif komandaları, Albaniya, Makedoniya kimi. Ona görə də yəni, burada qeyri-adi, təəccüblü bir şey yoxdur. Azərbaycan milli komandası rəqib üçün ancaq belə zəif yığmalar seçirlər bizi. Adətən rəqibin gücünü, kimliyini baş məşqçi seçir. Rəqib tapmağı və təşkilatı məsələləri isə federasiyalar özləri həll edirlər. Görünən odur ki, millimizin Malta və Latviya ilə qarşılaşmasını Gianni De Biasi'nin özü istəyib. Mənə elə gəlir ki, De Biasi özü də istəyir ki, çox güclü komandalarla qarşılaşmayaq. Nəyə görə? De Biasi'nin milli komandamızdakı fəaliyyət dövrünə baxsaq, o yoldaşlıq oyunlarında belə sırf nəticə oynayır. Deyək ki, 20-25 futbolçudan istifadə eləmir. Elə adi rəsmi oyunlarda meydana buraxdığı, özü üçün formalaşdırdığı ideal 11-liyi adi yoldaşlıq oyunlarında meydana buraxır. Sırf məqsədi odur ki, statistikası yaxşı olsun. Desinlər ki, De Biasi'nin dövründə Azərbaycan milli komandası normal nəticələr göstərdi, iri hesabla məğlub olmadı. Udussa belə istəyir ki, kiçik hesabla udussun. O baxımdan mən fikirləşirəm ki, elə zəif rəqiblərlə qarşılaşmaq De Biasi'nin ürəyincədir. İtaliyalı mütəxəssisin yoldaşlıq oyunları üçün açıqladığı heyət də kifayət qədər müzakirələrə səbəb olub. Çünki De Biasi və AFA rəhbərliyi tez-tez milli komandada gəncləşdirmə siyasətinin getdiyini söyləsə də, toplanışa dəvət edilən futbolçuların bir hissəsinin yaşı 30-dan çoxdur. Adətən milli komandaların çalışdırıcıları belə sınaq maçlarında yeni və gənc futbolçulara şans verməyə çalışsalar da, bizim yığmada vəziyyət fərqlidir. Millileşdirilmiş əcnəbi yaşlılardan biz artıq vidalaşmalıyıq. Zaman nəslimizə üstünü verib yeni komanda qurmalıyıq, yeni komanda formalaşmalıdır. Biz bugünü yox, biz bir neçə il sonranı fikirləşməliyik ki, komanda həm Millətlər Liqasında uğuru çıxış eləsin, həm ondan sonraki mərhələlərdə, rəsmi oyunlarda komanda yaxşı oyun nümayiş etdirsin. Hər halda yoldaşlıq görüşlərinə o qədər önəm yox. Daha çox komandanın formalaşması, komandanın oyun üslubunu, komandanın milli yığma komandanın patriot deməzdim hər halda şərəf ləyaqət üçün oynayan yeni nəsil formalaşmalıdır. Bu haqda biz artıq fikirləşməliyik. Gianni De Biasi, əgər gəncləşdirməni deyil, qələbə qazanmağı düşünürsə, bilməlidir ki, Malta və Latviya ilə görüş reyting baxımından önəmlidir. Hər iki görüşdə qazanılacaq qələbə ilə yığmamız 7,9 xal toplaya bilər. Bu, FIFA-nın sıralamasında bir neçə pillə irəliləməyə imkan verir. Məğlubiyyətlər isə 13,1 xal itkisinə və geriləməyə səbəb olacaq.